çox artıb da qiyməti. Əvvəl olurdu, düşürdü 50 qəpiyə, məsələn kilosu. İndi 50-60 qəpiyə, indi gəlib 1-20-yə olub. Alıcının da dediyi kimi gündəlik istifadə etdiyimiz soğanın qiyməti az qala 2 dəfə artıb. Bunu bazardakı müşahidələrimiz də təsdiq edir. Bəs bahalaşmaya səbəb nədir? Süni qiymət artımı yoxsa əlavə xərclər? Bir həftə 10 gün bundan qabaq 50-60 qəpik idi, indi 1 manat, 1 manat 20 qəpik. Çeşidinə baxırdı. Rayonlarda kənddə olan soğanlar qurtarıbdı. Elə bir 200 adam da qalıbdı. O da baha satır deyənə. Oxdu boyunda bahalaşıb. Qiymət kətçilər bahalaşdırır, biz də baha satırıq. Əvvəl alırdı 15 manata soğanı, indi alır 25 manata, 30 manata. Əvvəl alan 5 kilo alırdı, 10 kilo alırdı, indi 2 kilo alır, 1 kilo alır. Fermerlər də qiymət artımını təsdiqləyir. Dediklərinə görə soğanın qiymətinin bahalaşmasına səbəb onun yetişdirilməsi zamanı çəkilən xərclərin artmasıdır. Mən özüm satmışam vaxtında 30-40 qəpiyə. İndi son vaxtı qalxıb, indi o qalmaq o demək deyil ki, kimsə əkib baha satır, yox. Soğanın xərci çox böyükdür. Kübrəsidir, suyudur, dava dərmanıdır, alaq dərmanıdır. 3 dəfə alaq dərmanı qalxıb. Hamısının onun təsiridir. Ekspertlərin fikrincə, soğanın qiymətinin bahalaşması əsasən mövsüm amillərlə bağlıdır. Köhnə məhsul bitmək üzrədir və ambarlarda qalan məhsullar artıq satışa çıxarılır və yeni məhsul bitənə qədər hesab edirəm ki, bu məhsulun qiymətində müəyyən dəyişikliklər olacaqdır. Lakin hesab edirəm, tez bir müddətdə ölkəmizdə yeni məhsulun bitdiyi ilə əlaqədar qiymətlərin aşağı enməsi görsənir. Belə ki, ölkədə daxili istehsal, daxili tələbatı üstələyir. Qısası 2-3 həftə sonra təzə soğan da çıxacaq. Deməli, suyunun qiymət artımı olmasa, soğanın qiyməti də aşağı düşməlidir. Aysu İbrahimova, Sərxan Daşdəmirov, Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, ITV Xəbər.